Bakıda və Abşeron yarımadasında oktyabrın 3-ü axşamdan 7-sinə dək fasilələrlə yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə bəzi yerlərdə intensivləşəcəyi ehtimal var. Oktyabrın 6-sında şimal-şərq küləyi arabir güclənəcək. Azərbaycanın rayonlarında oktyabrın 7-sinə dək qeyri-sabit hava şəraitinin davam edəcəyi arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv, şimal və şərq rayonlarında isə güclü olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.